Bağışlayan və mərhəmən Allahın adı ilə. Dəyərli izləyicilərimiz, Həyatın Ekranı 14 TV-nin efirində müqəddəs Ramazan ayına həsr olunmuş ilahi ziyafət proqramının növbəti buraxılışında hər birinizi xoş gördük. Bizim bu günkü mövzumuz Ramazan, ən böyük vəhdət dəyəri. Qonağımız isə ilahiyatçı Qurban Cəfərovdur. Xoş gəlmisiniz. Salamun alaykum və rahmetullah. Çox sağ olun. Təşəkkür edirik dəvətiniz üçün. Var olasınız dəvətimizə qəbul etdiyiniz üçün biz sizə minnətdarıq. Allah razı olsun. Bildiyimiz kimi İslam dini qədər həqiqətən də səmavi dinlər arasında vəhdətə çağıran ən ali din elə İslam dinidir. Bütün səmavi dinlər arasında. Və vəhdət o qədər ümüdə bir əməldir, o qədər bir ümüdə bir amildir ki, elə İslamın ümmətçiliyi bu dəyərin üzərində qurulmuşdur. Elə ilk sualımız bununla bağlıdır ki, İslam dinində Vehdet hansı əhəmiyyətə malikdir? Zəmit olsun baxdı. Bismillahir-rahmanir-rahim və bihinə sâin innahu khairu nâsirin və murin və sallallahu alâ rasulihil al âmin. Rabbishrah li sadri və yessir li amri və hlul uqdatan min lisâni yafqahu qawli. Və hakka Zəhra və Əbiha bəl və bəliha və bəniha və sirr il-musta'dar fiha. Allahumma salli alâ Muhammad və alâ Muhammad. Mübarək ayda xüsusi bir mövzuyə toxunmusunuz. Vəhdat anlayışı bütün zamanlarda insanların ehtiyacı olan bir şeydir. Amma axirə zamanda, İmamın qeybədə olan dövrdə isə daha çox bunun ehtiyacı duyulur Bə və hal-hazırda yaşadığımız cəmiyyətdə özümüzün nə qədər ehtiyacımızın olduğunu elə praktik öz həyatınızda çəkirik. Baxın, bir cümlə işlətdiniz ki, vəhdat bağlı, vəhdatla bağlı İslam digər dinlərdən daha çox Əslində İslamın Hz. İslam peyğəmbərlə nazil olan, bu ünvanla nazil olan din. Bəli. Qədim dinlərdən azı olmamışdı ki, məsələn, bunlar İslamı da bura çağıra. Bəli. Onlar İslam'a dəvət eləyirdilər. Bəli. Bu İslam ki, gələndən sonra onların vəd verdikləri İslam və onu gətirən o sahib, o dəyərli varlıq bunların hamısının öz qabısına cəm eləyə, o mənəvi qabısına, o həqiqət yoluna. Qur'an-ı Kərimdə Allah məhcâl müxtəlif hissələrlə vähdətini anlaçı insanlara bəyan eləyir. Və bu müxtəlif hissələrdə insanların təbəqələridir baxırsan ayələrdə nəzərə alınıb. Hı. Məsələn, vähdət anlayışının hərə bir cür məni eləyə bilər. Amma ümumiyyətlə hər bir mövzunun ətrafında Qur'anın öz təlimini öz dilindən eşitməsək, üslubundan eşitməsək, biz vähdəti bir təfriqə kimi də yaşaya bilərik, əlbəttə. Necə ki, bugünkü cəmiyyət o cürdür. Bəli. Bəzən mən bir söz deyim, acı insafən adamın xəjalət çəkdiyi mövzulardan deyə bu. Bu mövzu insafən xəjalət çəkilən mövzulardan da bir mənada ki, bəzən vəhdətin insafən adı çox çəkilən bir mövzudur. Amma həqiqəti yox olan, ən çox zülm olan mövzulardan biridir. Təəssüf. Haçan bu vəhdətin anlamına görəsən insanlar üçün mahiyyətini itirir. O zaman ki, insan düşüncəsində özün fikir sahibi bildikcə İtaətin çərçivəsindən çıxdıqca vəhdət cəmiyyətdə pozulmalıdır. Baxın, Ənfal surəsində təqribən 46-47 bu barədədir, amma elə 45 bundan başlayır. Vəhdətlə bağlı xüsusi bir dənə ayə var. Mövzu var. Düzdür, çox genişdir ayənin məzmunu, amma bu qısa bayaq dediyiniz kimi bu qısa zamanlıqda çalışaraq bunun barəsində danışaq. Biləm Ənfal surəsinin ayə 45-də Allahu Taala buyurur: "Ya yuhalləzin əmənə, izə ləgaytum fi'atan." Fəsbutu eiman gətirənlər. O zaman ki bir dənə hadisə ilə ki üzləşdirsiz, bir dənə məsələ ilə ki üzləşdirsiz, o zaman bir e, müşklə ilə ki üzləşdirsiz, fəsbutu sabit qadam olun bu yolda. Siz baxın, bir nəfərə deyirəm rəcəm Allahu təala deyir Allah ki, sabit qadam olun. İndi baxın, mən ümumi oxuyum ayəni sonra bəzi mənalarını deyərəm. Əlbəttə ki, bəzi kurru loha kəsiran. Bu vəhdət necə anlaşıla bilər? Bu sabit qədəm necə olmaq olar? İciz qurul laha kəsiran. Allahı çox yada salmaqla. Allahı çox yada salan laha lakum tuflihun. Bəlçə bu yolla nicat tapırsan. Baxın növbəti aya başlayır buradan. 46-dan. Və ətiyəllahi və rasuləh. İndik insan istir vəhdətin həqiqətini başa düşə, gör Quran vəhdəti hardan çağırır. Deyir düşdün bir çətinliyə. Bir nizaa-a, bir fiəyə düşdün buna. Neynədir? ə fəsbutu sabit qadam ol Allahı çox zikr elə bu yolla bəlkə nizam tapdın deyir və ətiəllə və rəsulə Allaha itaat elə və onun peyğəmbərinə vəla tənazu və təfşələ deyir niza eləməyin çeşmə-çeş salmayın çəkmə-çək eləməyin hmm. əgər bu cür olsa fə təfşələ sizin cəmiənizdə süssük yaranacaq bəli hmm durgunluq yaranacaq. Ə. Fəaliyyətsizlik yaranacaq. Elə bilmirəm bunlar öz başına. Və təzə xəbəri hukm. Və ümid var, ha? Bu iki mümkündür. Sizin o qüdrət, vəhdət, imanınızın iyin aradan aparar. Fesbiru hmm. innalaha məsəbirin. İstiqamət göstədin. Səbrli olun, yəni istiqamət göstədin belə bir halda. Allah da həqiqətən səbir eləyənlərindən. Bu ayənin arxasını da oxuyub təbərrüçən qalmasın. vəlatəko nəlləzīnə xarəcü min diyārihim bətərən və riyaən nās. Tir bu cür öz şəhərlərindən qürurla xarici olan, özün insanlara göstərən insanlar kim olmayın? Bilirsiniz, ki, ayə açan nazır oldu. Əbu o zaman ki, Qureyşin ticarət qarvanı Bədrdəki müsəlmanların əlindən amanda qaldı, gəldi, qayitdi Məkkəyə. Əbu Sufyan da Əbu Cəhəli göndərmişdi. Hı. Xəbər göndərdi ki, ticarət qervanı qayıdıb. Qaydın gəlin. Yəni bu biz vəhdətimizi göstərir İslamın müqabilində bu lazım deyil. Əbu Cəhəl dedi ki, yox. Mən burada gələcəm, dəvələri kəsəcəm Bədrdə, neçə gün ehsanat belə yemək paylanacam. Xanəndələri oxudacam. Və burada bir növ də biz istirahətimizi eləyəcəyik. Xanəndələri oxuyacaq. Burdan gedəsi deyilik, nələr, nələr. Mən burada şərab camlarından şarab içəcəm. Tarix gətirdi, bularını göstərdi ki, Bədrdə buların xanəndələrinin yerinə nohəxanlar oxudu. Şərablarının yerində ölüm şarabındaddılar. O camlarda ölüm şarabları bulara. Verildi. Yəni bu ayəd irəki, və la takunə kəllizinə xəracu min diyarehim bətəram və riya annas o cəstərçi olmayın çünki onlar qürurla şəhərlərindən çıxırlar özlərini insanlara göstərmək istəyirlər. Hmm. Belə bir adamlar kimi bir yerə cəm olmayın ha. Və ətiyəllahə və rasulə. Siz onun Allahın özünə mənə Allahü təalə buyurur və mənim rəsuluma nəyin itaat eləyin və yesuddun an səbilillah. Çünki o insanlar çünki qürurla şəhərdən çıxarlar, özlərini vəhdətdə göstədərlər və s. belə olmayın. Baxın Quranın əzəm üslublarından acı biri budur. Quran bəzi şeyləri deyir ki, bu cür elə yerinə yetir bu əməli. Hmm. Bəzən də deyir ki, bu cür əməli bu cür yerinə yetirər. Əslində bu müraciətlərin özündə də fərq var. Amma Bə. mən istəmirəm mövzudan xarici ola. Quranın bu üslublarının özündə ayrıca bir fərq Bə. var ki, əmr edir ki, bunu bu cür yerinə yetir. Bəli. Bu bir növ yanaşma tərzidir. Bəli. Bir də deyir ki, məsələn bunun əksin ünvanıdır, deyir ki, Bu məsələyə bucür yanaşmaq. Bu işi bucür görmək. Bu iki cəhətdən, səmtlə yanaşmanın müxtəlif cəhətləri var. Bəli. Burada deyir ki, və, vəlota kono kəlləzînə xaraçü min diyārih bətərəm. Pisliyin nən yaxşılığı sabit elir Allah bütal. Deyir o şəhərdən qürurla çıxanlar kimi olmayın. Bəli. Və riya'ən nās. Onlar özlərini cəmaata göstədir. Siz bucür olmayın. Və yəsuddūn ən səbədillāh. Özə əgər bucür olsalar nə olar? Bunun nəticəsində bu cür vəhdət olsa nə olar? İslam bu vəhdətin əleyhinədir ki, bu vəhdət deyil. Deyir və yəsuddun an səbilillah. Onlar bu cür vəhdət göstərənlər, onlar bir vəhdətə gəlməyiblər. Onlar yəsuddun an səbilillah. Allahın dinindən, yolundan insanları azdırırlar. Bəli. Quran-ı Kərim vəhdəti o cür təlim edir ki, o insanların sabit bir dəyərləri uğrunda, itaat çərçivəsində cəm olsunlar. Buna deyənlər vəhdət. Borsə 3 dəfə oxuduğumuz ayədə baxırsan ki, Allah Mütəal buları qınıyır. Bəli. Evet. Və möminlərə bundan bəri olmağı, uzaq olmağı təbşir edir ki, yurdundan, yuvasından, diyarından o özlərin qururla çıxardan adamlar kimi olmayın. Evet. Özü insanlara görsədən kimi Əbu Cəhəllə nə Əbu Sufyanın vəhdəti lazım deyil. Malikəşlərlərin vəhdəti olsun. Evet. Həzrəti Əli o zaman ki, o Maviyanın qılıncı artıq boğazına gətirmişdi ki, Maviyanın ölümü qaçılmazdı. Sifariş göndərdi ki, öldürmə Maviyanı. Digərlər buna vəhdət. İslamın bax təliminə vəhdət o şeydi ki, insan bütün düşüncələrin bir kənara qoya. İlahi hüquqlar çərçivəsində bir nöqtədən, bir mərkəzdən idarə olunmağın qəbul eləyə. Buna deyərlər vəhdət. Niyə bu gün bütün dünyada müsəlmanlar cəmiyyətində, İslami cəmiyyətlərdə niyə bu qədər pərakəndənlik? Niyə bu qədər təfriqə? Niyə bu qədər ixtilaf? Niyə bu qədər əzginlik baş verir? Çünki sabit bir idarəçilik yoxdur. Bir bəzi yerlərdə istisnalar var. Bəzən də sabit bir yerdən, mərkəzdən faydalanmağı insanlar qəbul edə bilmirlər. Biz eləyə bilərik, vəhdət anlayışından uzaq qatan cəmiyyəti həm dinlər arası bölək Həm məzhəblər arasında bölək, həm Haqq məzhəbinin içində bölək. Hər üç cəhəti eləmək olar. Və tarifdə hazırda yaşadığımız cəmiyyətdə bunun bütün halları sərgilənir cəmiyyətin arasında. Haqq məzhəbinin özündə Əyyubi atarəleyhissalamın məsumların həyatının iddiasında, yaşayışın özünə ulqu və nümunə götürənlərin iddiasını eləyənlərin vəhdət anlayışına baxdır Quranla nə qədər sinxhiyət var, nə qədər uyğunluğu var. Harda görünüb ki İmam Sadiq əleyhissalamın məktəbinin davamçısı iddiası olanlar hərə öz fikrini qoymaqla İmam Sadiqin hədislərinin heç birinə muvafiq bir qanun icra eləmirlər. Həzrəti Əmirəlmüminin 25 il Həzrəti Fatimə şəhid olandan sonra 25 il Həzrəti Əmirin evində zülm çəkdikləri dövrlərlə Bəsrədə Cəmal müharibəsindən sonraki xütbələrin hərə özünə sərf eləyən tərəfdə şərh eləməklə bu hansı vəhdət anlaşı ola bilər? Vehdət o şeydir ki, insan Allah'a və onun rəsuluna və Əyyubiyyə əta aləyhissələmə ulül əmrə, əmr sahiblərinə kamil bir itaat ediyə. Bu itaaəti Quran dey vehdət. Bundan qalan anlamlarda vehdətin hamısı insanın nəfsinə qaidər. Vehdətin zahirinə baxsan Xəvaristandan çox zahirən vehdətə gələn cəmiyyət yoxdur. Əvvəldə elbetdə. Bütün döyüş qruplarında Xəvaric özünü ora yetirib. Hapsından çox cəhd edib. Hər yerdə gəlib iştirak edib vəhdətə görsədir. Hara qədər? Amma hara kimi yetişib? O qədər ki, istəklərinə muvafiq bir şey ki, tapmadılar. Dərhal əvvəlin ixtilafı bunlar atıblar tarixdə. Niyəcün İslamın hüquqları ilə vəhdət anlayışının mahiyyətini başa düşməyiblər? Əgər bir vəhdət ki, insanın nəfsinə qayıdar. Orda vəhdətin qurulmaqda bir dərə də değməz. İslam vəhdəti o zaman insanlara, İslam anlayışı, İslamın mahiyyəti Qurani-Kərimin təlimi, tədrisi o zaman vəhdəti o cür təlim edir ki, orada Allah və peyğəmbərin əmrlərinə sabitçiliklə riayət olunur. Evet, vəhdət məsələsində tarixdə həzrət İslam peyğəmbərlərinin dövründə bir çox gəzəylər olub da. Bəli. Burada məsələn vəhdət anlayışından elə bilərik biz bəzi məsələləri xatırlayaq. Məsələn İslam peyğəmbərlərinin dövründə Vəhdətin e, mahiyyəti çox gözəl görsənir. Mm -hmm. Məsələn, o vəhdət ki, İslam peyğəmbərin Məkkədən Mədinəyə gətirdi. Bəli. Əqəbə peymanında. O vəhdət İslam peyğəmbərin gəlişinə zəmin yaradı. Bədr müharibəsi buna bir nümunə oldu. Amma vəhdət anlayışının pozulma cəhətinə bax. Uhud müharibəsi. Mm -hmm. Səbəb nə oldu vəhdətin pozulmasına? İtaət olunmaması. Olma? İtaət olunmaması və bundan əlavə insanların dünyaya olan bağlılığın meydana gələndə hmm. vəhdət anlayışı ən çox zülm olunan məsələlərdən bir olur. Hı. Baxın. İmam Səccadə (ə.s.) də hədisini yazmışam, təbərrükan müzə. İmam bulyu ki, və ən sihim. Əndə liqāihumul rəduf. Zikra dunyahumul qədā. Dünya humul dünya humul qədāyəti. El gurur. Və deyir ki, və ən sihim əində liqahhumul qaduvə zikra dunyahumul xaddaratil qurur deyir ki o islamı müdafiə edənlərin qoruyanların barəsidir ki ilah deyir onlar ki düşmən müqabilində gəldilər dünyanın aldadıcı şeylərlə qürurunu, yəni o aldadıcı şeylərlə bulara nə edəmə? Buların yadından bu döyüş meydanından çıxartma. Yəni onlar ki gələcək döyüşəcəklər bu xaddah olan qürur Alladıcı olan qürurla bunları bu dünyada bu bərbəzəyi ilə bir növdə belə deyim, Bələ. o vəsvəsəsi ilə bunları bu mübarizə meydanından çəkindirmə. Bax arxasına: "Wamhu anqlubihim, khataratil malil fatun." Dir dünyanın alladıcı bərbəzəyinin, malın, alladıcı bərbəzəyinin, o zinətin bu döyüşçülərin qəlbindən at. Hı. Nə qədər bunların qəlbində o dünyanın bərəbəzəyi, o dünyanın istəyi. Hı o zinəti o nəyi nələri nələri ki buların qəlbində yer alıb heç vaxt bular sağlam mübarizə apara bilməyəcəklər bu döyüşçülər öz sərhədlərində sabit qala bilməyəcəklər uğut mübarizəsi bunun kamilləmul halına gəlir vəcələl cənnətə nəsbe evet. əyünəhim deyir ahib pərvərdigar deyir buların gözünün qabağında behişin eyni ilə canlandır behiştli buların gözünün qabağında fikirlərində canlandır. Göz qabağındakı ta qəlbilərindən o dünyanın qururu, bərobəzəyi getsin. Vəhdat anlayışının aradan getmə səbəbi. Həmin dünyaya olan bağlılıqdır. Vəhdədən aradan getmək. Vəhdatın sabit qalması budur ki, Həzrət İslam peyğəmbərin hüquqlarında dünyanın istifadəsi insan üçün zəruridir. Bu zərurətdən istifadə eləsin, amma məhəbbətin ona qatmasın. Təşəkkür edirəm, sağ ol cənab. Növbətə sualımız əslində ə, bundan öncəki açıqlamalarınızın bir növ daha geniş formasına aiddir, şamilidir. Ümumiyyətlə hansı dünya görüşündə və hansı etiqadda olan insanlarla vəhdət etmək olar və ya burada hansı məhdudiyyətlər mövcuddur, Növcudur. əgər mövcuddursa? Baxın qardaş, Allah Mütal Qurani Kərimdə dinlərə buyurur ki, peyğəmbərə və hələ ki bu din sahiblərinə, digər dinlərə buyur ki, gəlin bir dənə vahid nöqtədə birləşəyin. Dird çağırın cəmiəyimizi. Gəlin biz bir vahid nöqtədə cəmləşək. O da la ilaha illallahdır. Hətta baxın, o mövzuda həzrət İslam peyğəmbəri öz peyğəmbərliyin önə çəkmir əvvəlin mərhələdə. Bunlarla vəhdətə gəlməyə xatır edir ki, gəlin bir kəlmədə, bir nöqtədə Bir mərkəzdə cəm olağım. O da la ilaha illallah. Həmin o din sahibləri də, kitab əhlidə Allahın təkliyinə şahadət verirdilər. İndi onların o xərafə tərəflərinin işim yoxdur hələmən o tərəfləri ilə. Bunları Allah Mütal çağırır ki, bu dünya görüşünə malik olan ki, sən ki Allahın varlığını, vəhdaniyyətini qəbul edəmsən, gəlin biz bir vahid nöqtədə cəm olağım. Bu barədə Allah Mütal peyğəmbərə ayə göndərir. Ki, yəni burada bizim maliyyətçiliyimiz olmasın. İslam peyğəmbəri bununla istəyir bütün dünyaya İslamın həqiqətin çatdıra. Əgər sən də həqiqətdə la ilahə illallah mərkəzində cəm olmusan, sonra İslam peyğəmbərinin peyğəmbərlə tanış olandan sonra mütləq onun peyğəmbərliyini nə edəssən, qəbul eləyəssən. Amma ümumi bu dünya görüşü ki, sizdə var, bu düşüncəki sizdə var la ilahə illallah düşüncəsi. Quran deyir ki, peyğəmbər onları çağırı, gəlsinlər, bunlar bir nöqtədə səninlə birləşsinlər, kamil bir kəlmədə. O da la ilahə illallah da eynəsinlər birləşsinə. Düzdür, indi bunun hansı məhdudiyyətləri var? Əli. Bunlara demir ki, sən öz peyğəmbərliyini də sual altına. Bunu demir ayə. Bax diqqət eləyin, sualı çox gözəl qurdunuz ha, insafəm. Demir la ilaha illallahdan sonra sən öz peyğəmbərliyin çər elə. Amma deyir, yox, sən çağırışın əvvəlində onların dediyi la ilaha illallahla ortaq məxrəcə gəl. Bu əvvəlin mərhələdir. Əli. Amma bu o demək deyil ki, elə sən də peyğəmbərliyi tərk elə. O kafrun surəsə nazil olduğu bir ayə iki dəfə nazil oldu. İmam Sadiq ağa dedilər ki, o bəzi ateistlər də indiki insanlarla deyim o zındıqlar, mulhidlər İmam Sadiyə əleyhissəlamə dedilər ki, əlbəttə İmamın dostlarına birinə demişlər ki, İmamın sözü Allahın sözü qutar, iki dəfə deyir ki, mən sizin Allahınıza etsbax ibadət eləməyəcəm, o şeylər ki, siz ibadət edirsiniz. İmam dedi ki, "Xeyr, onlar deyir ki, görəndə onlarla ki, üzləşirsən, deyir ki, onlar peyğəmbərə deyərdilər ki, gəlsən bizim Allahımıza ibadətlərimizə, bizim Allahlarımıza ibadət elə biz də sənin Allahına deyir peyğəmbərə iki dəfə nazil edədik ki, onlar tam naimid olsunlar. Hə? Burda demir ki, sən gəl onların şəriəti ilə uyğunlaş. Əlbəttə. Onların məsələn təhrifə uğramış ticarətləri ilə razılaş. Yox, İslam peyğəmbərə deyir ki, bu həddlər yox. İslam peyğəmbərə bir kəlmə deyir. Bu dünya görüşü ki, la ilah illallah, Allahın malikdir. Bunla bir araya gəl. Hı. Amma gəl indi acı bir dənə baxaq mövzıya. Bu gün la ilaha illallah mövzusu ilə bəzən vaxtətə gəlmək olmaz. Bəli. Batil məzhəblər var ki, onlar müsəlmanın qanın halal bilinlər. Və la ilaha illallah bayrağı ilə adı ilə bayraq qaldırdılar. Müsəlman ölkələrində qan tökdülər. Qurani-Kərim o kitab əhlinin bu la ilaha illallah deyəndən təhlükəsiz bilir. Hı. O dünya görüşünə icazə verir la ilaha illallah sözüylə bilmərkəzdə cəm olaq. Amma Oların şəriətini qəbul etmə, onların şəriətinə itaat et etmə. Bunları de demir. Amma baxın bu gün la ilaha illallah sözü deyən o cəmiyyət ki müsəlman arasında təfriqəni zəruri bilir. Müsəlman müsəlmanın qanun zəruri bilir. Bu dünya görüşü ilə Quran vəhdəti qəbul edə bilməz. Təşəkkür edirik həsaət. Bundan öncəki vəhdət növlərindən və vəhdətin amillərini qeyd etdiniz. Bir də bir vəhdət amili var ki ə düşünür ki, həm məzsəbindən, həm etiqadından, həm inancından, həm də ümumən heç bir amildən aslı olmayaraq ən mümkün olan vəhdət ki, bu da mənəvi vəhdətdir. Yəni bir bəşəri vəhdətdir. Vəhdət. Bu haqda zəhmət olmasa məlumat verərdiniz. Fazır, e, mənəvi vəhdətlə bağlı mövzular da elə gələcək Qurani-Kərimə müraciət. Əlbəttə. Və eyni halda da mənəvi vəhdətin özü əslində Biraz da qayıtsaq mövzunun əvvəlinə, gərək mənəviyyat öz insanlar üçün düz var məna oluna. Bəli. O mənəviyyat ki, insanın əbdiçiliyində, bəndəçiliyində təkamülə aparan bir yol deyil. Bu əslında bir mənəviyyat demək olmaz. Bəli. Mənəvi düşüncə demək Bəli. olmaz. Mənəviyyat, mənəvi düşüncə o şeydir ki, insanı daxilən paqlayır. Mhm. Və insanın inkişafına xüsusi zəmin yaradar, da. şərait yaradar. O şəhc şey insanın paqlamaqdan o düşüncə ki, kənarda durub. O düşüncə ki, insanın paqlanmasına şərait yaradır. Əslində buna mənəviyyat deməzlər. Bə. Yox, o mənəviyyat ki, mənəvi vəhdət, baxın. Allah Mütal Qurani-Kərimdə deyir ki, Al-İmran surəsi 193-cüdə. Rabbena innena sami'na munadiyan yunadil iliman an amenu bi rabbikum fa amanna dedi panver digara o zaman ki biz eşitdik bir nida eliyən imana nida eləyir allahımıza iman gətirin biz bunu eşitdik bu munad hani munadən səsin nida eliyənin səsin o dedi ki an amenu bi rabbikum rabbimizə iman gətirin fa amanna biz ona iman gətirdik baxın niyə ümumi mənəvi vahdət Başlayır Rabbena inna cəm ilə. Yəni mövzulu demir tək. Deyir o zaman ki biz eşitdik bir nida eliyən, iman üçün nida elir ki, Ən əmənə birrəbikum fa əmənna. O cün Rəbbinizə itaat edin, iman gətirin fa əmənna. Biz iman gətirdik. Bax cümlə başlayır cəm ilə. Bəli. Ki müraciət də cəm olunub bütün insanlara İndi burada mənəvi vəhdət budur ki, bu müraciət eliyənin sahibinin gələc müraciətinə baxır. Hansı yola dəvət eliyib? Və hansı üslublara dəvət eliyib? Bir budur ki, bu dəvət eliyib namaza. Bu dəvət eliyib bu mübarək Ramazan ayına. Bu Ramazan ayında oruca. Məsələn, ayə deyir ki, "Ətinmis siyamə iləlleyil." Qorus tamam oldu axşam düşəndə. Bu axşamın formasını, təyinatını o qapını tanıtdırıb ki, o peyğəmbərin qapısıdır. Quranda adına surə göndərib. Ünvanına surə göndərib. Şəhninə digər surələrdə ayə göndərib. Onun mənəvi anlamı insani dəyərləri göstərib. Sonra bizi qoyub onun ehtiyarına, indi o yolun göstətsin bizə. Əgər o yolun qapısına müraciət eləsək, bu olacaq. Mənəvi bir vəhdət İcizə deyir ki, ki Rabbənə innənə səme ilə munadiyan yunadilil iman. Ən əmənə bi rabbikum fa əmənnə. İlahi biz o zaman çeşidlik bir nida eləyən nida elədi. İman üçün səsləndi ki, iman gətirin Allahınıza biz iman gətirdik. Bax deyir Rabbənə fəğfirlənə zunūbənə. Bu cəm ilə ilahının nidasını eşidənlər Çin o ilahının nida elədiyi formanı qəbul edənlər üzü var deyə Rəbbənə al fərq ferlər nazın ol bənə. Pərverdigara bizim günahlarımızı əff elə və kəffirənə səyyətinə. O pisliklərimizin üstünü ört. Bax istirəm bunu deyim və təvəffəllə və təvəffənə məl əbrar. Bizə o yaxşılarla öldür. Onların rəsmilə, qaydası ilə öldür. Vəhdət anlayışının mənəvi anlayışı budur ki, o yaxşılar məl əbrar peyğamber alə peyğəmbər mufəssirlər deyir. Həzrətimam Sadiq əleyhissalam deyir biz əyyəmə əthar biz əhli beyt məəl əbrar yəni bizlə. Mənnəvi vəhdət bu. Peyğam Allah Mütəal ünvanın qapsın tanıtdırdıqların gərək tanıyasan. Buna deyirlər mənəvi bir vəhdət. Yox əgər mənəviyyatın özü düz tanınmasa. Yenə deyir bax Mənəviyyat o şeydir ki, o düşüncə tərzində insanı islah eləyə bilə. Bəli. Məsələn, Allahutaal Qurani-Kərimdə deyirmi Cənkəb suresinin 45-ci ayəsində: "Namaz insanı pisliklərdən saxlayır." Bəli. Bir namazın ki, qüdrəti mənim pisliyimin qabağında sən çəkə bilmirsə, mənası budur namaz anlamı Qurani-Kərimlə bu anlamla yoxdur. Bir formakı var, bir namazın ki, ruhiyyəsi yoxdusa, onun fiziki forması bir dərəcə dəymaz. Bəli. Bir oruç ki, məsələn onun Mənəvi diriliyi, ruhiyyəsi olmasa, onun cansızlığı, belə ruhsuzluğu bir cansız bir əşya kimidir. Yəni də bir dərdə dəyməyəcək. Bəli. Də Allah Mütəal bizə hatan digər əşyalarla, nəbatatla, heyvanatla bizi nədən seçib? Bizim ruh fərqimizlə. O ruh çu bizim mənəvi anlamlarımızın özündə gələn ruh ola. Bəli. Əgər bu işlər fizioloji, fiziki bir şeyə malikdirsə, Baxırsan ki, nəbatatın özünün bir fiziki qanunları var. Bəli. Böyüyür. Bəzi güllər var, görmüsünüz də? Əlbəttə. Nəbatatda bəzi güllər var. Bəli. Axşam çağı olanda açılırlar. Bəli. Səhər onları gün buran kimi solurlar. Bəli. Bu fiziki hərəkətin insanda da bu cür olsa, ruh fərqiyyəti olmasa, onda bundan heç bir fərqi yoxdur. Düşüncəli varlıqlarda bu səviyyədə olsa, bundan aşağı vəziyyətdə isə bu düşüncəsiz varlıqdır, iradə ilə idarə olunur. Bəli. Bu iki düşüncəli varlıqdı, iradəsini itirib onlardan da alçaq bir vəziyyətdədir. Yəni sözümün mənası bu. Mənəviyyət əvvəl düz anlaşılmalıdır. O mənəviyyət ki, insanın islah etmə qüdrəti var, ona mənəviyyət deyirlər. İndi bu mənəviyyətin də vəhdəti olsa çox ali. Ki, mə'əl əbrar mənəvi vəhdət budur ki, gələcə o yaxşılarla adam bir cərgədə ola. Təşəkkür edirik sağ ol. Elə son cümlələrinizlə namazı qeyd ettiniz. Namazın özü də müsəlmanların ümmətin ortaq dəyərlərindən biridir. Və biliriki, ortaq dəyərlərin üzərindən də bəzən vəhdət qurmaq olur və namazın özü də bir növ vəhdət simvoludur. Çünki nəticədə cəm şəkildə qılınmağı da forması var, cemaat namazı var. Bununla bərabər Ramazan ayının özü də bir növ insanların bir amal ətrafında, bir ibadət ətrafında yığılması, toplanması kimidir, bir vəhdət formasıdır. Elə sualımız bunla bağlıdır ki, həqiqətən də elə müqəddəs Ramazan ayını bir növ vəhdət simvolu saya bilərikmi? Baxınız, Əl-Ələyhis salamın bir hədisini qeyd eləmişəm. Əmirəl-müminin buyurur: "İnnamə antum ikhvanun ala dinillah." Ah. Həqiqətən siz Allahın dinində qardaşsınız. Bəli. Muferrəqə beynakum. İctisadun arasında, sınarınızda o bir fərqiyyət qoymadı. Bə. Və sair və ilahi illa xubsus sara'ir və su'uz zama'ir illə o cəslərdən başqa ki onlar bir pis niyyətə gəliblər, pis niyyətlidirlər və napaq bir qəlbə malikdilər. Bütün varlıq aləmin Allahutaala dir yaradanda nəyinədir? Allahın yolunda deyilsiz, əmir alməmlər, siz qardaşsınız. Və bunun Allah aranızda bir fərqi qoymadı. Bu fərqi yəti afriqanı yaradan yalnız və yalnız bədniyyət olanlar, pisniyyət olanlar və daxili napaq olan insanlardır. Hı -hı. Baxın, Ramazan bir aydır ki, insanı bir Ramazan eliyə bilər, bütün xəstəliklərdən amanda saxlayar. Bəli. Bütün xəstəliklərdən. Bu Ramazandakı Allah Mütalə insanlara o süfrəsini açıb, hər kəs o süfrənin Süfrə mədəniyyətindən həqiqətən istifadə eləsə, heç məzhəbi problemimiz qalmaz. Bəli. Oxuyub o mənəvi süfrədən ədəbində istifadə olunmur ki, bu gün bu qədər təfriqə düşüb. Bəli. Hələ bir Ramazanın özünün ixtilafın cəmiyyət qurtarmayıb. Bir ayın görsə mənim ixtilafı cəmiyyət arasında qurtarmayıb. Bu qədər vəhdətə və çağıran bir ay, amma görəsən, bəzən elə müsəlmanların əlindən məzmum olur. Yenə bu təbərükan bir dənə də bu ayəni oxuyum. Fəqərə surəsə 213-də Allahutaala bilir ki, "Kənan nəsə ümmətan vahidən." Deyir siz yaradanda siz bir dənə vahid bir ümmət deyilsiz. Əlbəttə ümmətan vahidən bunun çox mənası Bək. var. Mən elə ümumən bu Ramazan ayına görə deyir ki, Ramazan ayı bəxtədə çağıran aydır. Deyir kənan nəsə ümmətan vahidən. Siz elə o zaman bir vahid ümmət idiniz. Fəbəsəllahu nəbiynə mübəşşirən və mənzirin. E, o zaman ki dünya həyatı sizin aranızda keşməkeşlər, xoşa gəlməz hallar, nizalar, nələr, nələr yaratdı. Pərakəndəlik falan. Fəbəsaləllahu Nəbiynə mübəşşirə və munzirin. Sizə müjdə verən və sizi qorxudan bir tərə peyğəmbər s.c.s. və ən zələməhumul kitabə bilhəqq li yahkuma beynen-nasi fi moxtələfu fihi. Dir o zaman Allah mütaala sizə sizi müjdəliyən, sizi qorxuzan bir kitabla kitabı göndərən. Haqq olaraq peyğəmbər göndərdi. Ey peyğəmbər, bu kitab haqq olaraq sizə nazil oldu. Niyə? Liyyahkumə mm beynen-nasi fi mxtelafu fihi. Sizin arasında olan bütün ixtilafları haqqla, həqiqətlə həçməliyə aradan aparar. Quran deyir ki: Liyyahkumə mm beynen-nasi fi mxtelafu fihi. Bu siz insanların arasında haqqla hökm eləyə, arada olan ixtilafların hamısını aparar. Bir kitab ki o hikmətindən hökm eləyər. İnsanların arasında ixtilafın aparar, mənasu budur insanları vəhdətə çağırır. İnsanlar arasında eyni əqidə, eyni yol, eyni din qəbul edənlərin arasında, əgər ixtilaf bir kitabla qəbul olunmursa, vəhdətə çağırır bu kitabın dəyər olar üçün başa düşülməyib. Və nəfsə itaat, bu kitabı göndərən sahibinin əmrlərindən qabağa keçib. Amma Quran deyir ki, bu kitabı göndərmişik peyğəmbər göndərmişik. İnsanların arasında haqqınla hükm eləsin, aralarında olan ixtilafı aradan aparsın. İxtilafın da müxalif cəfəsi vähdətdir. Bəli. Yəni də ixtilafı aradan aparsın ki, müvafiq bir cəfədə cəm olsunlar. Elə Bəqərə 213 ən yaxşı Ramazan ayının nazil olan hüquqların vähdət çağırlışına bir misaldır, bir namunedidir. Təşəkkür edirik Sadıç. Çox gözəl açıqlamalarınıza görə, faydalı açıqlamalarınıza görə düşünürük, tamaşaçılarımız üçün də bu müqəddəs ramazan ayının bərəkətli günlərində bu açıqlama çox faydalı olacaq inşallah və dəvətimizi qəbul edib gəldiyinizə görə siz bir də minnətdarlığımızı bildiririk. Çox sağ olun, təşəkkür edirik. Allah qəbul eləsin. Allah var beləsin. Amin, təşəkkür edirik sizə. Dəyərli izləyicilərimiz, siz ilahi ziyafət proqramını izləyirdiniz. Bu müqəddəs ramazan ayı günlərində Allah Taala hər birimizə, bütün müsəlmanlara, bütün inancçılara həqiqi və Mübarək Vəhdat ətrafında toplanmağı nəsib etsin. Növbəti buraxılışlara dəyək. Allah mənda.